Videonu izlemeden önce kanala abone olmayı ve videonu beğenmeyi unutmayın. Ermeni komandir əsir düşdü. İravandan gülünc açıqlama verilib. Erməni Diversiya Kəşfiyyat Qrupunun itki vererek geri çekilmesi ve komandir Gurgin Alaverdiyanın Azerbaycan ordusu tarafından əsir götürülmesiyle bağlı Ermənistan Müdafiye Nazirliği gülünc açıqlama yayıb. Axar az xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepanyan Zabit Gurgin Alaverdiyanın güya hərbi mövqeləri yoxlamaq üçün getdiyini, ancaq hava şəraitinin pis olması səbəbindən azdığını bildirib. 22 avqust saat 19:30 radələrində döyüş mövqelərini yoxlamaq üçün gedən Gurgin Alaverdiyan hava şəraitinin pis olmasına görə azıb. Axtarış işləri davam edir. Maraqlıdır ki, bunun ardınca Azərbaycan Müdafiə Nazirliyinin məlumatına münasibətlə bildirilib. Belə görünür ki, Ermənistan Müdafiə Nazirliyi artıq diversantların komandiri Alaverdiyanın əsir alındığından məlumatlıdır. Belə də görəsən, hansı axtarış işləri aparırlar? Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi Erməni Diversiya Kəşfiyyat Qrupunun Göranboy istiqamətində diversiya hücumunun qarşısına qətiyyətlə alındığı, düşmənin itki verərək geri çəkildiyi, kəşfiyyat komandiri Gurgin Alaverdiyanın isə əsir götürüldüyünü açıqlayıb. Siyavuş Novruzov Yeni Azərbaycan Partiyasındakı vəzifəsindən istifa verdi. Yeni Azərbaycan Partiyası icra katibinin müavini Siyavuş Novruzov partiyanın sədri İlham Əliyevə müraciət edərək onu partiyada tutduğu vəzifədən azad etmək barədə xahiş edib. Bu barədə reporta yaxın mətbuat xidmətindən məlumat verilib. Qeyd edək ki, Novruzov avqustun 18-də Azərbaycan Milli İlmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni sabiq millət vəkili İlham Əliyevin qızının toy mərasimində iştirak edib. Nəticədə Novruzov xüsusi karantin qaydalarını pozduğuna görə 400 manat məbləğində cərimə olunub. Həmçinin Novruzova YAP tərəfindən töhmət elan edilib. Hazırda Novruzov Milli Məclisin deputatı Parlamentin İctimai Birliklər və Dini Qurumlarla İş Komitəsinin sədridir. Saat 21:00 radələrində Nadir Səlifov, mən və ona yaxın olan bir çox adamlar otelin restoranında idi. Çoxlu qonaqlar vardı. Heç bir şey təhlükə yox idi. Oxu24.com xəbər verir ki, bunu avqustun 20-sində Antalya'daki dəbdəbəli oteldə öldürülən Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifovun yaxın qohumu bildirib. Həmin şəxs cinayətinin yeganə şahididir. Onun sözlərinə görə tanınmış avtoritet onun gözü qarşısında güllələnib. Hadisə barədə danışan həmin şəxs deyib, yeməyi bitirdikdən sonra Quli mühafizəçilərlə birlikdə oteldəki otağına getdi. Sonra restoranın VIP sektorunda kart oynamağı təklif etdi. Mən restorana enib onu gözlədim. Az sonra Quli gəldi. Onun xeyli mühafizəçisi var idi, amma hamısı silahsızdı və dəhlizdə idilər. Bu sektorda biz ikimiz qaldıq. Heç kim yox idi. Birdən xan gəldi. Narahatlıq əlaməti yox idi. Xanın əlində bir çanta vardı. O bizim stolu yaxınlaşdı. Mənim ağlıma da gəlməzdi ki, o tapancanın çantanın altında tutub. Nadir Səlifovun qohumunun dediyinə görə Lotu Quli və onun oturduğu masaya yaxınlaşan qatil birdən atəş açıb. O Quliyə 4 dəfə atəş açdı. Bir güllə başında, ikincisi başının arxasında, ikisi də kürəyinə dəydi. Hər şey elə gözlənilməz və sürətlə baş verdi ki, gözlərimi inana bilmədim. Mənə elə gəldi ki, bütün bunlar gerçəkdə baş vermir. Ancaq Quli masaya yıxıldı. Qohumunun dediyinə görə Səlifov Beretta maraqlı tapança ilə vurulub. Nadir Səlifovun qohumu iddia edir ki, işini gördüyünü əmin olduqdan sonra Xaqan Zeynalov qaçmağa başlayıb. O dəhlizə girib Lota Quli vuruldu deyə qışqırmağa başladı. Bir neçə saniyə sonra təxminən 10 silahsız mühafizəçi otağa girdi. Mən yalnız Xan Əhmədlinskinin Qulini vurduğunu söyləyə bildim. Nadir Səlifovun qohumu Xaqan Zeynalovun qanun oğruların dairəsinə bir il əvvəl girdiyini və möcüzəvi şəkildə Lotu Qulinin etibarını qazanmağı bacardığını söylədi. Şəxsən mən ondan şübhələndim. Quli kimi təcrübəli bir insanın ətrafına bir il əvvəl etibar etdiyi təsadüfi bir insanı necə qəbul etdiyi mənə aydın deyil. Ermənilərin Göranboya hücumunun çox səbəbi və Rusiya Müdafiə Naziri Şoygunun Bakı səfərinin şifrələri. Rusiya Müdafiə Naziri Sergey Şoygunun Moskvada Ermənistan Müdafiə Naziri David Tonoyanla görüşdüyü və Bakıya səfər edəcəyi haqda məlumatın yayıldığı gün avqustun 23-də Erməni Hərbi Birləşmələrinin Diversiya Kəşfiyyat Qrupu Göranboy istiqamətində təxribat hücumuna cəhd etdi. Diversiya hücumunun qarşısı alınıb, qrupun komandiri baş leytenant Gurgin Alberyan əsir götürülüb. Bu üç hadisə bir-birindən ayrı deyil və üç versiyanı önə çıxarır. Asafropa Birliği xəbər verir ki, bu fikirləri siyasi şərhçi Asif Nərmanlı deyib. O versiyalarını belə sıralayıb. Birincisi, Soyqu Tovuz təxribatından sonra başlanan Azərbaycan-Türkiyə təlimləri və Türkiyə hərbi rəhbərliyinin Bakıya səfəri fonunda Rusiyanın narahatlığını bildirmək, mövqeləri yenidən dəqiqləşdirmək üçün gəlir və özü ilə müəyyən istəkləri də gətirir.
Gelişinden önce Tonyanla görüş ve Ermeni diversiya grubunun təxribatı mesajın verilmesi ve Bakıdaki masada güclü oturmak gedişi olabilir. İkincisi, soygunun gelişiyle bağlı Azerbaycanın Müdafiye Nazirliyinin məlumatı diqqəti fərqli istiqamətə yöneldi. Məlumatda bildirilir ki, Şoygu Azerbaycan Müdafiye Nazirinin dəvəti ilə gəlir. Türkiye hərbi rəhbərliyinin səfərindən sonra belə bir dəvət Azerbaycanın balans siyasətinin tərkib hissəsi kimi görünür, lakin son proseslər fonunda Şoygunun gəlişinin Bakı və Ankaranın hazırladığı müəyyən razılaşmaların müzakirəsi ilə bağlı olduğu ehtimalı daha güclüdür. Minsk qrupunun formatının dəyişdirilməsi və Türkiyənin əsas vasitəçilərdən biri olması. Dağlıq Qarabağda planlaşdırılan mümkün antiterror əməliyyatlarında Rusların neytrallığının təmin edilməsi, münaqişənin Türkiyə və Rusiyanın iştirakı ilə həll edilməsi. Tovuz döyüşlərinin yaratdığı reallıqlar Türkiyənin Qarabağ münaqişəsinin həllində iştirakını heç olmadığı qədər aktuallaşdırdı və bunun üçün Moskva ilə razılaşmaların olması vacibdir. Ermənistandakı inqilabdan sonra Qafqazda yaranmış siyasi mənzərə, MDB-də gözlənilən mümkün ssenarilər və qərblə mübarizədə Türkiyə faktorunun həlledici amil olması Rusiya üçün Azərbaycanın əhəmiyyətini artırır və Ruslar müəyyən istəkləri qarşılığında təklifləri müzakirə etməyə hazır görünürlər. Türkiyə ilə təlimlərdən sonra Rus hərbiçilərin Bakıda Gülçiçəklə qarşılanmasına da sevgi nümayişi kimi yox, siyasi manevr olaraq baxmaq lazımdır. Mümkündür ki, Şoygu Bakı səfərindən öncə Ruslarla Türklərin vasitəçiliyində münaqişə ətrafında hansısa addımların atılmasını Moskvada Tonoyanla müzakirə edib. Görüş Tarifkinin diplomatlar yox, hərbiçilər vasitəsilə baş tutması isə Bakının münaqişənin həllində hərbi variantı ön plana çıxardığı və geri çəkilmək niyyətində olmadığı deməkdir. Rusların son dövrdə Ermənistana onlarla silah daşıması da bu kontekstdə təsadüfi deyil. Hərbi variant fonunda Şoygunun Tonoyana Bakı səfərinin nəticələrinə uyğun davranmaq təlimatları verməsi də istisna deyil və bu erməni hərbi birləşmələrinin yeni təxribat hücumlarının olması təhlükəsini gündəmə gətirir. Üçüncüsü, Bakı və Ankaranın Ruslarla razılaşmaq planları fonunda Goranboy istiqamətində erməni təxribatını İrəvanın mümkün ssenarilərə qarşı addımı olaraq qiymətləndirmək olar. Ermənistan-Azərbaycanla hərbi toqquşmaları gücləndirməklə münaqişənin masada həllini sıradan çıxarmaq niyyətindədir. Zəif ehtimal kimi görünsə də mümkündür. Soyğunun Bakı səfərinin nəticələri bölgədə hadisələrin inkişafını müəyyənləşdirəcək, bu nəticələri də elə hadisələrin inkişafında görəcək. Təbii ki, Bakıdakı görüşdə Rusiyanın Ermənistana verdiyi 400 tondan çox silah da müzakirə ediləcək. Bu silahlar həm də Rusların erməniləri yeni döyüşə hazırlaşdırdığının və Şoygunun səfərinin nəticələrinə uyğun hərəkət edəcəklərinin siqnalıdır.